Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində kirayə mənzilimiz çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bir otaqdır. Mənzilin dəhlizindəyik. Sanitar qovşaq bir yerdədir. Mərkəzi istilik sistemidir. Səliqəli mənzildir. Mənzilimizin mətbəxi həm mətbəx kimi, həm zal kimi istifadə eləyirlər. Qarşısında belə bir eyvan var. Məktəb, bağça, dayanacaq yaxındadır. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.